Artıq bu gündən etibarən Azərbaycan Ürək və Damar Cərrahiyyəsi Cəmiyyəti tərəfindən Bakı Ürək Günləri 7-ci beynəlxalq konqresi keçirilir. Tədbir Ümumi Lider Heydər Əliyevin anadan olmasının 98-ci il dövrünə həsr olunub. Bu tədbirin keçirilməsi ənənəyə çevrilib. 2009-cu ildən etibarən hər 2 ildən bir təşkil olunur. Bu dəfəki konqresimiz təəssüf ki, bildiyiniz kimi bütün dünyada mövcud olan koronavirus pandemiyasından ötürü onlayn şəraitdə keçirilir. Buna baxmayaraq biz e çalışdıq ki bütün o onlayn keçirilmənin yaratdığı problemlərə baxmayaraq ciddi, dolğun və yüksək səviyyəli bir konqres təşkil edək. 2 gün müddətində davam edəcək bizim konqresimiz dünyanın 15-ə yaxın ölkəsindən qonaqlarımız onlayn şəraitdə bizim konqresə qoşulacaqlar və ürək-damar cərrahiyasının, o cümlədən kardiologiyanın aktual məsələlərini müzakirə edəcəklər. Eyni zamanda konqressin 2-ci günündə koronavirus pandemiyası və kardioloji mövzular haqqında müzakirələr aparılacaq. Xarici ölkələrdən çox dəyərli həmkarlarım öz təcrübələrini bölüşdürəcəklər ki, bu pandemiya şəraitində kardioloji və kardiocərrahi xidmətlər necə təşkil olunmalıdır, həm xəstələr üçün, həm tibb personalı üçün. Digər tərəfdən biz hər dəfə çalışırıq ki, konqressimizdə bəzi yeniliklər edək və Kongressimizin elmi praktik səviyyəsini daha yüksəldik. Bu dəfədə biz onu bacardıq ki, beynəlxalq bir təşkilat olan anadan gəlmə ürək qüsurları akademiyası deyilən bir beynəlxalq təşkilat var. Biz onlarla əməkdaşlığa getdik və bir sessiyamızı onlarla ortaq toplantı şəklində təşkil ediləcək. Beləliklə anadan gəlmə ürək qüsurlarının həm diaqnostikası, həm müalicəsi mövzusunda fikir mübadiləsi aparılacaq. Qeyd edək ki, Bakı ürək günləri 7-ci beynəlxalq konqresi sabah də da daxil olmaqla 2 gün ərzində keçiriləcək.